Avropa oyunları ilə əlaqədar olaraq paytaxtda görülən işlər sürətlə davam etdirilir. Bəzi küçələrdə təmir işləri oyunlar ərəfəsində də aparılacaq. Ölkəyə gələcək turistləri nəzərə alaraq həmin günlərdə tikintinin gecə saatlarına keçirilməsi nəzərdə tutulur. Bakıda Avropa oyunlarının keçirilməsi ilə əlaqədar nəzarət gücləndiriləcək. Bakı Şəhər Baş Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Vaqif Əsədov bildirdi ki, iştirakçıların təhlükəsizlik tədbirlərinin gücləndirilməsi üçün bir çox ərazilərdə avtomobillərin hərəkətinə məhdudiyyət qoyulacaq. Yol polisi bildirib ki, işlərin gecə saatlarında görülməsi üçün xüsusi tədbirlər də həyata keçiriləcək. Paytaxtın inzibati ərazisində oyunların keçiriləcəyi 9 məntəqə və lazımi yollar. Həmçinin onlarla kəsişən küçələrdə avtomobillərin hərəkətinə məhdudiyyət qoyulacaq. Bunlar nəzərə alaraq vətəndaşlara Avropa oyunları zamanı şəxsi avtomobillərindən istifadə etməmələri tövsiyə olunur. Vətəndaşların rahatlığını təmin etmək üçün müasir avtobuslar da xidmətə buraxılacaq. Həmin dövrdə təmir bərpa işlərinin, kommunal təsərrüfat işlərinin görülməsi ancaq gecə saatlarında reallaşa biləcək. Gündüzlər bu işlərə qadağa qoyulacaq. Bakı Səlyan yolunun 14-cü kilometrliyindən Bayıl qəsəbəsi, İlminci sahə dairəsi, Azneft dairəsi, Neftçilər prospekti, Heydrəliya prospekti, Zağulba eyni zamanda həmin marşrutla Ziya Dünyada prospekti, 3-cü kənar dairəvi yol və bu yolları birləşdirilən digər küçə və prospektlər üzrə avtomobillərin hərəkətinə fasilələrlə məhdudiyyət qoyulub istiqamət dəyişiləcək. Qurum rəsmisi onu da bildirdi ki, bir çox şirkətlərə xüsusi tövsiyələr veriləcək. Özəl şirkətlərin rəhbərləri ilə də əlaqə saxlanılacaq ki, mümkün dərəcədə həmin vaxt işçiləri məzuniyyətə yaxud ezamiyyətə göndərsinlər. Yükdaşıması ilə məşğul olanların çalışıb işlərini həmin günlərə qədər yekunlaşdırmaları tövsiyə olunur.